Azerbaycan Jurnalı son sayında çap olmuş Dolar romanından mən sizi bir də təbrik eləmək istəyirəm romanla bağlı. Və həmin verilişə proqrama Milli Radyoda qulaq asan adamlar özlərini tanıyıblar. Dünən də elə onlar personajlardan biri Elmədinlə biz rastlaşdıq. O bir də salamın yetirdi, təşəkkürü bildirdi. Adamlar hətta özlərini tanıyıblar orada. Yəni radyoda işin bir yoludur. Bizim Milli Teleradio Şurasının sədri Nuşravan Məhərəmlinin fikirləri ilə tanış oldum. Biz indi cavan ölkəyik, bizim televiziyalarımızda ola bilər ki, maddi məsələləri daha çox qabardırlar və fikirləşirlər ki, daha çox reklam cəlb eləmək üçün yüngül verilişlərə üstünlük versinlər. Amma bizim Teleradio Şurasının, televiziyalarımızın qarşısına qoyduğu məqsədlər var və bunu da o bizim Nuşravan müəllim qeyd elədi ki, yaxın illərdə artıq bu tələbi televiziyalardan diqqətinə çatdıracaq. Neçə faiz əyləncəli verilişlər olmalıdır, neçə faiz marifçilik verilişləri olmalıdır, iqtisadi, siyasi, idman və s. Bunların hamısı televiziyaların qarşısında şərt kimi qoyulacaq. Yəni, burada indi biz necə ki, Azərbaycan dili məsələsi ilə bağlı Milli Teleradio Şurasının göstərdiyi qərar çətinlik də olsa da artıq həyata keçməkdədir. Mən hesab edirəm ki, bu da reallaşacaq və televiziyalar bizim Azərbaycan xalqı qarşısında məsuliyyət daşıyırlar və həm də qanuni tələblər onların qarşısında qoyulacaq ki, onlar ciddi mədəniyyətə, ədəbiyyata, Azərbaycan xalqının mənəvi xəzinəsinə, mənəvi inkişafının təkmilləşməsinə yönələn ciddi verilişlərə yer ayırsınlar. Və hesab edirəm ki, bu verilişlərə tutaq ki, az maliyyə gəlsə də, reklam az olsa da, amma burada indi başqa məsələlər ola bilər. Bizim böyük ənənəmiz var, keçən əsrin əvvələrində Azərbaycan xalqının imkanlı şəxsləri, mesenatları olublar. Onlar həqiqi, dəyərli ədəbiyyata, mədəniyyətə pul ayırıblar. Onlar teatr binaları tikiblər, teatr əsərlərinin tamaşasına böyük maliyyələr xərcləyiblər. Bu mənada da o tipli verilişlərin də şübhəsiz ki, bizim imkanlı iş adamları tərəfindən maliyyələşdirilməlidir. Mən bir şey deyim, bu yaxınlarda çox maraqlı bir hadisə oldu. Adətən bizim kitablarımız çıxanda, düzdür, mən indiyəcən kitab təqdimatı keçirməmişəm. Amma Rəşadın kitabını ya başqa dostlarımızın kitablarını təqdimat mərasimlərində iştirak edirəm. Bizim kitab təqdimatlarımız adətən olur restoranlarda ya da hansısa bir mərkəzdə, uzaqbaşı mətbuat mərkəzində kitab təqdimatları olur. Bu yaxınlarda Kemal Abdullah'ın kitablarının təqdimatı, Asım Mollazadənin təşəbbüsüyle... Yaxşı təşəbbüsüyle. Harada idi, nə oldu, nə o harada oldu, kitab mağazasında. Kitab dükkanında oldu. Ora bir yüzə qədər adam gəlmişdi, filan bəlkə də daha çox idi. Və belə orada belə bir qərar alındı ki, indən belə kitablarını kim təqdimat eləmək istəyirsə, qardaşım, bu restoranda, nə bilim, nədə, filan filan da, ya hansısa bir yerdə alınca, Azərbaycanda hələ ki, çox başda bir 7-8 kitab mağazamız var. Bu təqdimatları orada eləyək, insanları kitab mağazalarını üzünü döndürək. O təşəbbüs çox yaxşı bir təşəbbüsüdür. Yəni, o da bir ədəbiyyatın bir təbliği, kitabların bir təbliği. İnsanlar bir az kitabdan və alışmanın... Yaşıla birini bildiyiz kimi binası təmir olunur və bu, deməli, o birinci mərtəbəsində Bəstəkarlar İttifaqı ilə bir yerdə bir klub yaranmaq fikri var və həm də kitab mağazası olacaq. Gələcəkdə bizim fikrimiz var ki, məhz bu cür ənənələri orada davam elətdirək, yaşılarla görüşlər, kitab imzalanma törənləri və s. olsun. Bu da az da olsa ədəbiyyatımızın təbliğinə xidmət olacaq. Söz deyim, çox gözəl olar. Moskvada bir SDL deyilən bir yer var da, yalnız ora sənət adamları gəlirlər, özdə heç ora kənar adamı da bıraxmırdılar keçmişdə. Əvvəl, yasa tifaniz olmayanları bıraxmırdılar, yəni kənar adam gəlməsin bura. Sözüm onda yox, yəni mən həmişə deyirdim ki, Bakıda da bir dənə bir elə mərkəz ola, yalnız yaradıcı adamlar bir-birindən gedib orada söhbət eləyə bilər, bir yerə yaşa bilər kitaplar. İndi deyirsiniz ki, əgər bunu yasa tifayı, bəsə kənar tifayı ilə bir yerdə eləyirsə, İntası oradakı yer balaca, dinamuram o cüzata. Yəni, belə bir şey eləyirlərsə, bu təqdirə layiq bir hadisədir ki, bizdə də niyə hər kəsin yığışdığı, zümrənin yığışdığı bir yer var, amma yaradıcı adamların bir yerə yığışacağı bir yer yoxdur. Orada bir çay içə bilsin, kofi içə bilsin və oturur söhbət eləyə bilsin, də bildirdim. O necə SDL-də olan... İndi bir şeydə, məsələn, bizim bu ədəbiyyatımızın təbliği ilə, kivlərin rolu ilə danışanda, indi biz başqa günahı başqa yerlərdə axtarırıq. Amma
Mən hesab edirəm ki, yazıçılarımızın özündə də biraz bu geri qalmaq var. Müasir ki, sürətli informasiya texnologiyaları zamanında bu əsərlərin reklamını necə eləməli? Düzdür, bu xarici ölkələrdə nəşriyyatlar bunları çox boyuna götürürlər və nəşriyyatlar kitabların təbliği ilə məşğul olurlar. Bizdə kimi nəşriyyatlar ancaq müəllifin öz hesabı ilə kitabları çap edirlər və pul qazanmırlar, reklamda da maraqlı deyirlər. Rəşad müəllim, biz kitablara yazdıqlarımıza öz bağlarımız kimi baxırıq? Amma xaricdə buna təsərrüfat kimi baxırlar? Özlərində təsərrüfat bahçesi kimi. Və yazıcı öz yazdıqlarına, əsərlərinə təsərrüfat kimi baxan yazıcı özün təsərrüfat bahçesi kimi sayır və öz təsərrüfatın o bayaq deyilən o ədəbi texnologiya. Bax onu tapır ki, bunu necə reklam eləmək və necə oxutmaq. Amma biz biraz utanırıq, biraz abrımıza qısılırıq. Kimlərəsə rəylərini nəzərə almırıq. Məsələn, mobil telefona gələn mesajlar da reyd. Başqa yurda onu da çap edirlər. O, mən heç ağlıma gətirmirəm ki, kimsə mənə xoş söz yaza, telefonu mənə götürüb qəzetə verəm, saytıma yerləşdirəm, litaza göndərəm ki, görün mənim haqqımda kim nə deyir. Yəni ki, kimsə hətta ev telefonu ilə zəng vurub ona nəsə deyir. Bütün bunlar hamısı o deyilən texnologiyanın içindədir. Çünki yazıçılar özlərin təsərrüfatların öz malları kimi baxırlar. Yəni öz əsərlərinə həm də bir əmtəə kimi baxırlar və onun satışı ilə, onun təbliği ilə məşğul olur. Bizdə o yoxdur. Rəşad müəllim indi bir çox yaxşı bir məsələyə toxundu. Bu yazıçılarımızın bu müəyyən o ədəbi texnologiyalardan kifayət qədər yaxşı istifadə edilməməsi ilə bağlı. Bu günlərdə Rusiyanın demə təhsil nazirliyi belə bir qərarla çıxış elədi ki, bundan sonra imtahan verən, ali məktəblərə imtahan verən abituriyentlər Dostoyevskinin, Tolstoyun və digər dahi rus ədəbiyyatçılarının, şair və yazıçılarının əsərlərindən imtahan verməyəcəklər. Yəni onlar oxumasalar da olar. Yəni qısası belə demək mümkünsə, Rusiyada deməli imtahanlardan ədəbiyyat fənni çıxarıldı. Burada məsələn yeni Rusiyada bu gün yeni yazıçılar formalaşır. Sarokin kimi, Pelevin kimi yazıçılar. Bir ara bir söz söhbət gəzirdi ki, bunların əsərləri də müasir müntəxəbatlara salınsın. Amma bu məsələ onu həll elədi ki, bu adamlar artıq belə deyək də həmin müntəxəbatlarda əks olunmayacaqlar. İndi biz gəlin həmin o müasir yazıçıların öz fikirlərinə baxaq. Həmin müasir yazıçılar deyir ki, biz müntəxəbatda olmaqdansa, abituriyentlər bizi öyrənib imtahan verməkdənsə, yaxşı olardı ki, biz internetdə olaq və hərəmizin öz saytımız olsun. Yenə qayıdıram sizin məsələyə. Bu gün məsələn tutaq ki, Aqil müəllimin dolu əsəri çap olunubdur və biz istəyirik ki, bunu tutaq ki, bizim Uruqvayda yaşayan bir soydaşımız oxusun. Necə oxusun? Hardan tapsın? Buna görə də ən yaxşı təbliğat vasitəsi həmin o yazıcının, şairin yeni texnologiyalarla işləmək bacarığının yüksək olmasındadır. Məsələn, biz Aqil müəllimin kitabını, dolu romanını yerləşdirsək internet saytına, bu deməkdir ki, artıq onun potensial oxucuları çoxalır. Burada real oxucu ilə potensial oxucu arasında mən fərqi izah eləmək istəmirəm, amma yenə də bu artıq oxucu deməkdir. Bütün dünyada oxucu deməkdir. Nə qədər biz yeni texnologiyaları çox mənimsəyirik, bir o qədər bizim o sizin dediyiniz reklamımız daha çox gedir. Tamamilə doğru. Bizdə belə deyək də, mütaliə dəbə minməlidir. Onu dəbə mindirmənin texnologiyasını axtarmaq lazımdır. Bəli. Ötən illəri hansısa yolla. Bax indi baxın, mən minirəm 88-ə 2-3 nəfər əlində qəzet olan adam var. O da lazımsız qəzetdir. Da indi mənim adlarımca. O da lazım olmayan qəzet oxuyur. Lazım olmayan qəzetdir. Bax o qəzeti onun əlindən nəcürsə almaq, onun əlinə kitab. Amma mən bir maraqlı söz deyim, o bizim günahımız. Bir yaxşı film var, Məşəd Abad. Orada xanəm oxuyur, hamı diyanıb qulağı asır. Qoçəs yanındakı adam amma tövbə yiyir. O da onun əlindən tutur, çırpı yerəki qulağı asır. İndi bu dəqiqə ədəbiyyatçılar Qoçəs kimi o tövbə yerlərindən tövbə alıb əsərlərini oxutmalıdırlar. Bu millətin inkişafı da ədəbiyyata qayıdışı da ədəbiyyat olmayan millət. Bu milləti, mən həmişə deyirəm, bu milləti müstəqilliyə gətirən, bu milləti ölməyə qoymayan, bu milləti bugünkü günə gətirib çıxardan onun ədəbiyyatçısı, onun şairi, yazıçısı, memarı və yaradıcı adamlar olublar. Onlar daşıyıb gətiriblər və gəlib çıxırlar bu günə. Üzeyir Hacıbəyov olmasaydı, Mirzə Cəlil olmasaydı, Sabir olmasaydı, Səddar Bəyəvzadə olmasa, Qara Qarayev olmasaydı, biz müstəqil olamayırdı. Düşmən nədən müstəqildir olsun? Söhbət bundan gedir ki, bunları yani bu milləti saxlayan, yaşadan, dilini qoruyub saxlayan, əgər bunlar olmasa dilimiz də getmişdi. Hamısı nədir? Hamısı dediyimiz odur. Ona görə də biz, mən biraz başqa cür düşünən adamım. Bu bizim günahımızdır ki, qəzetdən qaçıb kimsə, mütaliədən qaçıb kimsə. Deməli, biz günahı özümüzdə axtarmalı ki, Aqil Abbasım yox burada. Sən mənim yoxmursan, yox. Özümü eləməliyəm ki, oxuturum. Yəni bizim ədəbiyyatımızın
təbliğatı da, hamısı da bizim öz yazsan, biz gözləməməliyik ki, televizyon mənə təbliğ eləyəcək, eləməyəcək. Radyo mənə təbliğ eləyəcək, eləməyəcək. Dedik, o əsərləri yazıb qoyub, çap elətdirib, onun başqa cür bayaq dedi, çox yaxşı bir söz dedi. Biri də muayət deyil, heç bir, Türkiyədə mənə Batmanqılın romanım çıxıbdır, tərcümə ilə yazmaya zəng etdi ki, qardaş, heç bir qəzetdə getmədi, sənin Türkiyədə kitabın çıxıb. Amma başqasının bir belə məqalə çıxanda bütün qəzetlərdə verilir. Niyə? Dedim, valla utandım, dəyəm ki, mənim Türkiyədə çıxıb da Türkiyədə kitabım çıxıb. Amma deyir, axı, mənim zəhmətim, deyir, sonra mənim zəhmətim var. Yəni, bax, o ədəbi texnologiyala bilməyənlərdən biri, mən yaxşı. Yəni, bu işin üstündə işləmək. Bu da indi belə-belə məclislərə yığışırıq, belə oturub danışırıq, belə eləyirik və hər dəfə bir şey tapırıq və onun üstündə bir iş qurmaq olar. Əsrin əvvəllərində Məhəmməd Hadi şeirlərini əlyazma şəklində yazıb, kisədə satırmış, Sabir bağında gəlib alıb oxuyurmuş.